Nərimanov rayonunda Ford Transit markalı avtomobili yandırmaqda ittiham edilən qardaşlar saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz İnfo'ya verilən məlumata görə, Nərimanov rayon polis idarəsinin 17-ci polis şöbəsinə martın 19-unda rayon ərazisində Lənkəran rayon sakini Hüseynzadəyə məxsus Ford Transit markalı avtomobilin mühərrik və yük yerinin naməlum səbəbdən yanması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində nəqliyyat vasitəsini yandırmaqda şübhəli bilinən Çəki rayon sakinləri Süleymanov qardaşları müəyyən edilərək saxlanılıb, faktla bağlı araşdırma aparılıb. Hacıqabulda ağır yol qəzası baş verib, polis əməkdaşı ölüb. Unikal Ork haber verir ki, qəza zamanı Şirvan polis şöbəsinin əməkdaşı Serjant Yahyayev Samədin Sadıq oğlunun idarə etdiyi Hyundai markalı avtomobil aşıb. Nəticədə 1988-ci il təvəllüdlü sürücü ağır xəsarət alaraq Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.